Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Qazax rayonunun Ermənistanın işğalı altında qalan kəndlərində fəaliyyət göstərən Döyüş Qardaşlığı Qanunsuz Birləşməsinin üzvü Avetis Avetisyan həbs edilib. News 24 AZ Global Info AZ-a istinadən xəbər verir ki, bu barədə birləşmə məlumat yayıb. Məlumata görə birləşmənin digər üzvü Hrantdir Abramanyanla da əlaqənin kəsildiyi, onun da saxlanıldığı ehtimal olunur. Avetis Avetisyanın martın 24-ü səhər saatlarında əməliyyatla həbs edildiyi açıqlanıb. Birləşmə Qazağın işğalda olan kəndlərinin Azərbaycana təhvil verməsinə mani olmağa çalışdıqlarını, lakin Ermənistan hökumətinin onlara qarşı çıxdığını qeyd edib. Məlumata görə Döyüş Qardaşlığı kəndlərin təhvil verilməməsi üçün insanları müharibəyə səsləyir. Tavuş Qazağ şəhərində demokrasiya prosesinin icrası zamanı Azərbaycan ordusuna qarşı təxribat törətməyi planlaşdırır. Onlar bugün ərzində Qazağın yuxarı Əskipara və Bağanış ayrım kəndilərinə daxil olmağa hazırlaşdıqlarını açıqlayıblar.